Bayraktar separatçı Donetskdə ilk kəşfiyyat tapşırığını icra edib. Ukrayna Silahlı Qüvvələrinə məxsus Bayraktar TB2 silahlı pilotsuz uçuş aparatı aprelin 9-unda kritik bir tapşırığı icra edib. Poligon Hərbi Jurnalı bildirir ki, bu barədə Türkiyə Müdafiə Sənayesi Başkanlığının mətbuat xidməti məlumat verib. Ukraynanın şərqində ilk missiyasını yerinə yetirən Bayraktar TB2 Rusiya tərəfindən işğal olunmuş Ukrayna ərazilərində kəşfiyyat, müşahidə və aşkar etmə tapışırıqlarını icra edib. Sözügedən fəaliyyətlər nəticəsində Ukraynanın Donetsk bölgəsindəki Rusiya pərəst qüvvələrin istehkamlarının öyrənildiyi bildirilir. Əməliyyatda Bayraktar TB2 PUA'sını istifadə etməyə başlayan Ukrayna Silahlı Qüvvələri PUA'nın uzaq mənzilli zəka qabiliyyəti sayəsində bölgədəki Rusiya hava hücumunda müdafiə sistemlərinin, zirehli birliklərin və artilleriya bataryalarının yerlərini aşkar edib.